Uşaqlar qaydalara qarşı çıxdıqda bu davranış nizam-intizamı rədd etmə deyil, daxili ehtiyacın ifadəsidir. Uşaqlar üçün qaydalar sərhəd deməkdir. Sərhəd sevgi və təhlükəsizlik hissi yaradır. Bəzən uşaqlar bu qaydaları yoxlayaraq sanki soruşurlar. Bu qaydalar hər zamanmı keçərlidir? Atam-anam nə qədər güvənli və tutarlıdır? Məni nə qədər sevirlər? Mən nə qədər təhlükəsizdəyəm? Əgər qaydalar tez-tez dəyişir və hər qaydaya fərqli şəkildə reaksiya verilirsə, bu zaman uşaqlar daha çox müqavimət göstərirlər. Və bu müqavimət bir siqnaldır. Sanki uşaq deyir, məni anla, mən özümü nizamlamaqda çətinlik çəkirəm. Və bu müqavimət bir davranış problemi kimi deyil, tənzimləmə ehtiyacı kimi düşünülməlidir. Belə hallarda cəza vermək əvəzinə qaydanın səbəbini izah etmək, seçim haqqı vermək və tutarlı davranmaq daha faydalı olacaqdır. Sərhədlər sevgi ilə verildikdə uşaq özünün nəzarətdə olduğunu hiss edir və davranış sabitləşir. Unutmayın ki, qaydalar uşaqların sərbəstliyini məhdudlaşdırmaq üçün deyil, onların psixoloji təhlükəsizliyini təmin etmək üçün lazımdır. Və qaydalar tutarlı və məntiqli şəkildə tətbiq edildikdə uşağa sən güvəndəsən mesajını vermiş oluruq.